Salam, hörmətli tamaşaçılar, əziz Missiya TV izləyiciləri. Bir müddət fasilədən sonra qaranlıq məsələ verilişi ilə yenidən sizlərin hüzurundayıq. Bu müddət ərzində bizə göndərdiyiniz mesajlardan, zənglərinizdən belə bizə aydın oldu ki, qaranlıq məsələni özləmişsiniz və verilişin davamlı şəkildə yayımlanmasını bizdən istəmişsiniz. Müəyyən texniki səbəblərdən dayanmışdı veriliş, amma bundan sonra çalışacağıq ki, sistemli şəkildə qaranlıq məsələni sizlərin demək diqqətinə təqdim eləyək. Studiyada həmişəki kimi iki aparıcı var, mən Nicat Dağlar və əziz həmkarım Ceyhun Musaoğlu. Ceyhun, xoş gördük. Çox sağ olun, xoş gördük. Ənənəvi olaraq biz həmişə çalışırıq ki, günün demək əsas mövzularından bağlı fikirlərimizi bölüşək, qaranlıq məsələlərə, cəmiyyətimiz üçün, insanlarımız üçün müəyyən dərəcədə qaranlıq olan məsələlərin qaranlıq tərəflərinə işıq salmağa çalışaq. Ənənəmizə sadiq qalaraq bundan sonra da bu şəkildə davam edəcəyik. Və bu fasilədən sonra ilk verilişimizdə də əslində danışılmalı çox mövzu var. Ötən günlərə, ötən həftələrə təsadüf edən çox hadisələr oldu. İndi onların hamısını bir verilişə sığışdıra bilməsək də, hər halda çalışacaq ki, bir neçəsinlə bağlı öz fikirlərimizi bölüşək. Düşünürəm ki, məsələn, əvvəlcə başlayaq, demək, əslində bu ötən həftə ilə də bağlı deyil, bütün dövrlər üçün, ən azı Azərbaycan üçün aktual bir məsələ, daha doğrusu problemdir. Nədir o? Bu da biz verilişdən əvvəl də müzakirələrimdə bölüşmüşdüm öz fikirlərimi. Bu da məmurlarla çəkilmiş fotoların sonradan şantaj predmetinə çevrilməsi ilə bağlıdır. Yəni, Azərbaycanda çox qəribə bir president yaranıbdır. Vəzifədə olanda hansısa məmur, insanlar ondan, millət vəkilləri, iş adamları, jurnalistlər, təbii ki, şəkil çəkdirirlər. Həmin olduqları anı xatirəyə çevirməyə, nə bilim, bir tarixə çevirmək üçün şəkil çox normal haldır. Problem ondadır ki, həmin məmur işdən çıxarılandan sonra və tutalım ki, icra hakimiyyətinin başçısı, indi Azərbaycanda olub da, ötən müddətdə icra başçılar həbs olunublar və yaxud da hansısa nazir işdən azad olunubdur, fəaliyyətində sonra məlum olub ki, hansısa nöqsanlar aşkarlanıb, dövlətin müvəffiq qurumları araşdırmalar aparıb məlum olub ki, tutalım ki, ehtimadı doğrultmuyub. Vəssalam, bundan sonra artıq müəyyən o maraqlı şəxslər sosial şəbəkələrdə, indi ona müxtəlif əvvəllərdə reçert deyirdik, reçert saytlar deyirdik, o məmurla şəkil çəkdirmiş şəxslərə qarşı şantaj demək bir yoluna qədəm qoyurlar. Onunla çəkilmiş, keçmiş, vurulmuş məmurla çəkilmiş şəkillər o adama qarşı istifadə olunur. İş adamlarına qarşı istifadə olunur. Millət vəkillərinə qarşı istifadə olunur ki, filankəsin filankəsindən şəkili yayıldı. Və hansısa məqsəd maraqlar güdürlər, o şəkillərin sonradan ortadan qaldırılması, çıxarılması, nə bilim, yayımının dayandırılması. Bu gündə o kimi hallara rast gəlmiş. Tutalım ki, məsələn, konkret deyim də, yaxın tarixdir deyə, Vasif Talıbovla şəkil çəkdirilmiş adamlar bu günləri adamları az qala çox pis vəziyyətə salıblar, linç edirlər ki, sizin Vasif Talıbovla şəkiliniz var nəminlən, deputatlar olsun, iş adamları olsun və yaxud da başqa, indi konkret olaraq Vasif Talıbov. Bununla bağlı istəyərdim ki, bu nə dərəcədə etikdir, nə dərəcədə tutalım ki, qanacaqsız davranışdır ki, biz bunun qarşısını ala, yəni çətinlik çəkirik ki, bu kimi halların qarşısı alınsın. Şəkil çəkdirilib, çəkdirilibdir də. Bu sonradan həmin şəxsə qarşı niyə axı şantaj predmetinə çevrilməlidir ki? Çox sağ olun, Nizat müəllim. Mən də tamaşaçıları salamlayıram və qaranlıq məsələdə təbii ki, biz mütəmadi olaraq günümüzün qaranlıq hadisələrinə, yəni hadisələrin qaranlıq məqamlarına aydınlıq gətirməyə çalışırıq. Bu günümüzün deyil, bu elə dövrümüzün əslində qaranlıq məsələsidir. Burada bir neçə nüans var. Ümumiyyətlə, insan, ümumiyyətlə yanaşma daha çox məntiqə söykənməlidir, nəinki faktda. Yəni, əlbəttə, fakt əsasdır, amma faktı da
əhatə eləyən mütləq məntiqi yanaşma olmalıdır, məntiqi düşüncə olmalıdır. Məntiqi nöqteyi nəzərdən məsələlərə biz yanaşsaq, cəmiyyət daha işıqlı görünər. Çox təəssüf ki, bu barədə danışdığımız bu mövzuda məntiq sınır. Əgər bir məmur olan vaxtı onun rayonunda, məsəl üçün, hər hansı bir QHT-nin tədbiri keçirilirsə, yaxud hər hansı bir layihə, hər hansı rayonda icra olunursa, təbii ki, o rayonun rəhbərliyi mütləq bu tədbirlərin birində ya iştirak eləməlidir, ya həmin heyəti qəbul eləməlidir. Əlbəttə, bu qəbul zamanı indi günümüzün aktual elə bir şərtlərindən biri kimi şəkil çəkilməlidir, video çəkilməlidir və biz ondan sonra üstündə müddət keçir, həmin məmur həbs olunur, yaxud işdən çıxarılır. Axı, onunla şəkil çəkdirənlər, yaxud təsadüfən video və şəkilə düşənlər, niyə həmin məmurun çəkməlidir və niyə həmin məmurla onun funksiyalarının, elə bir səlahiyyətlərinin bölüşülməsində iştirak eləməlidir? Yaxud hər hansısa bir cinayətlərinin bədəlini ödəməlidir? Hələ, tamamilə doğrudur. Yəni, onunla şəkil çəkdirməyim o demək deyil ki, mən onunla şərik olmuşam və korrupsiya əməllərində bir yerdə iştirak eləmişəm. Və yaxud da onun pis əməllərini dəstəkləmişəm. Bəzən jurnalistlər də bunu irad tuturlar. Jurnalistlərə bəlkə də bir neçə məsələni irad tutmaq olar bu mənada ki, məsəl üçün, jurnalistlər hökumət nümayəndələrindən belə deyək ki, nə qədər kənarda dayansalar, nə qədər 4-cü hakimiyyət rolu oynasalar, nə qədər hadisələrin fövqündə dayansalar, bir o qədər doğru olardı. Bu düzgündür. Amma əgər jurnalist hər hansı bir rayonda olub, o rayonun inkişafı ilə bağlı bir yazı hazırlayırsa, reportajında umumiyyətlə orada aparılan tikindi quruculuq işləri ilə bağlı xoş fikirlər səsləndirirsə, həm fakta söykənərək, həm də məntiqi əsaslandırmayla. Sonradan məlum olur ki, bu rayonda həm də ciddi problemlər olub. Niyə sonra o jurnalisti sən belə yazı yazmışdın? Sən görmürdün mü orada problemlər var? Əlbəttə, yazılan reportajın növləri var. Reportajı şəhərdən yazırsansa, oradakı problemləri araşdırmaqdan ötürü, sən gələk oradakı bütün məmurlarla görüşəsən, bütün QHT rəhbərlərlə görüşəsən və yaxud da əks qütbün insanlarla görüşəsən, onlar sənə əks fikirlər deyərlər. Sən bir araşdırma yazı hazırlayasın. Mən gedirəm hansısa bir rayonun şəhərindən reportaj hazırlayıram. Və görürəm ki, orada doğrudan da binalar qaydasındadır, məktəblər normaldır, müəllimlər, şagirdlər, tələbələr, yollar, insanların yanaşması, bazar və yaxud digər məsələlər. Təbii ki, reportaj bitəndən sonra o rayonun əleyhinə olan, o rayonda idarə etmədə mənfi hallarla bağlı mənə xəbər daxil olursa, mən onu da dərc edirəm. Mən onu da saytımda verirəm. Onu da işıqlandırırıq. Amma o müddət ərzindəki bir reportaj yazılıb, reportajda daha çox müsbət məqamlara diqqət çəkilibsə, həmin jurnalisti sən niyə həmin rayonu tərifləyirdin, göründü bu rayonun rəhbəri nə gündəymiş. Rayonun rəhbəri o gündə ola bilər, rayon özü inkişafda daxı. Hər rayonun rəhbəri rayonun və yaxud da şəhərin infrastrukturunu bərbat vəziyyətə qoya bilməz. Bu sistemdir. Bu sistemi dağıda bilməz. O gəlib özü fərdi korrupsiya hallarına yol verə bilər. Fərdi rüşvət hallarına yol verə bilər. Məmur öz başınağına yol verə bilər. Amma bir rayonu dağıda bilməz. Bir rayonu tikməyib, o qurmuyub. Bir rayonun tikinti quruculuq işlərində onun lap başında dayanan rəhbər şəxslər iştirak ediblər. Qanunlar iştirak edib, sərəncamlar iştirak edib. Yəni, bütövlükdə demək istədiyim odur ki, bu şəkil məsələlərində kimlərsə şantaj dilində danışırsa, burada bir məntiq pozulur. Burada bir cinayət elementi var. Çünki sən adamı şəkilini yayaraq, baxın görün, bu da filan kəsin adamıymış kimi təqdim edirsən. Bəzən həmin o kütləvi hücumların qarşılığında həmin insanlar, yəni obyekt belə deyək, kütləvi hücuma məruz qalan həmin insanlar o yazılarını silmək məcburiyyətində qalırlar, o şəkillərini arxivlərdən yığışdırmaq məcburiyyətində qalırlar, amma tarixi, zamanı silmək olmaz axı. Niyə silməlisiniz ki? Niyə yazdığınız hansısa bir reportajın içərisində sonradan daxil olub hansısa dəyişiklər eləməlisiniz ki? Hansısa adları çıxartmalısınız ki? Siz heç bir cinayət eləməmişsiniz, siz heç bir cinayətdə iştirak eləməmişsiniz, siz heç bir mənəvi qaydaları və qanunları da pozmamışsınız. Siz sadəcə olaraq insanı münasibət göstərmişsiniz, rayon rəhbərliyinin sizinlə görüşündə lentə alınan fotonu təqdim eləmişsiniz. Onu da bir təqdim eləyəndə də 100% yazdığınız statusda bir dövlət tərəfdən, cəmiyyət tərəfdən yanaşmışsınız məsələlərə. Heç vaxt merkantil əgər yanaşmamışsınızsa, indi bunu silməyə ehtiyac yoxdur. Həm də ona görə ki, bu artıq kütləvi düşüncənin
qarşısından qaçmaq anlamına gələ bilər. Bu anlama gələ bilər ki, kütləvi düşüncə haqlıdır. Amma ümumiyyətlə kütləvi düşüncə az halda haqlı olur. Bəli, xalqın gözü tərəzidir. Amma unutmayaq, məntiqi yanaşmada xalqın gözü tərəzidir. Bəli. Kütlənin gözü yox. Xalq kütləyə çevriləndə, bunu dəfələrlə biz demişik, xalq kütləyə çevriləndə o mütləq mənfi fəsadlar törədir. O mütləq yaxşı olmayanları görməyə çalışır. Amma xalq olanda o çalışır ki, müsbət tendensiyaları görsün. Bu mənada mən elə şantaj eləyənlərə də müraciət eləmək istəyərdim. Şantaza məruz qalanlara da müraciət eləmək istəyərdi ki, ümumiyyətlə bu mövzuları çalışın, çox da qabartmayın. Ümumiyyətlə gündəmi belə mövzularla məşğul etməyin. Bizim görüləsi, bizim yazılası, bizim deyiləsi çox böyük işlərimiz var, çox böyük planlarımız var. Qərbi Azərbaycan arzusu ilə yaşayan, onu gerçəkləşdirməyə hazır olan, o cümlədən də Şuşaya bayraq taxan, Qarabağımızı işğaldan azad eləyən və bu qədər böyük bir dividendə sahib olan bir ölkə, dünya səviyyəsinə ucalan bir ölkənin içərisinin cəmiyyəti də varlı cəmiyyət olmalıdır. Yəni, bu cür cılız, merkantil maraqlar üzərində mətbuatı ona qurban vermək olmaz. Və nəhayət, onu da qeyd eləmək istəyirəm ki, Ceyhun, bir tutalım ki, hansısa məmurla şəkil çəkdirirsən və yaxud da hansısa tədbirdə birgə iştirak edirsən, sonradan həmin məmurun hansısa, bayaq dediyim kimi, fəaliyyətində problemlərin olduğu aşkarlanır. Yəni, laf jurnalist olsun, jurnalist gedir, yəni vizual görüntü. Kimsə harasa gedəndə, jurnalist olanda bu hesablama komissiyasının üzvü kimi getmir. Hesablama palatasının nümayəndəsi kimi getmir. Hüquq mühafizə orqanlarının əməkdaşı kimi getmir ki, bu gedir görür ki, asfalt çəkilib. Bəli. Bu asfaltın arxasında, yəni bu çəkilən vaxtı, hansı korrupsiya əməllərə yol verildiyini bu bilə bilməz. Sonradan mən dövlətin müvafiq qurumları, müvafiq idarələri, hüquq mühafizə orqanları, araşdırmalar nəticəsində məlum olur ki, sən demə, dövlətin vəsaitləri mənimsənilib, tutalım ki, misal üçün 100 manat xərcləməli ola, yola süni şəkildə şişirdilər. 1000 manat xərcləyir. Yox, böyük məbləğdə vəsait yazıblar və nəticədə dövlətin vəsaitini mənimsəyib. Yəni, bu axı kimsə şəkil çəkdirib deyə, onu da həmin əməllərdə demək, ortaq bilmək haqsızlıqdır. Əlbəttə haqsızlıqdır. Olmaz axı belə şey. Bu şeylər mənə gəlir ki, tamamilə artıq ciddiyyətə alınmamalıdır. Kim kimdən şəkil çəkdirib zamanında çəkdirib, onu oradansa silmək, yığışdırmaq, ondan xahiş eləmək üçün bizə də olur da müradə. Mənim filan yerdə şəkilim gelibdir, sən Allah ondan istifadə edirlər. Dostlar olsun da, sən Allah o şəkili yığışdıraq, görsənməsin. Təəccüblü gəlib, oradan təəssüflənirsən ki, yəni, niyə biz axı belə olmalıyıq ki? Bu qədər, bu qədərə elməliyik. Niyə belə olmalıyıqdır? Bilirsiniz, həm də söhbət nədən gedir? Düşünürəm ki, mən, burada ən böyük problem sosial şəbəkələrin aktuallığını, sosial şəbəkələrin gücünü, belə deyək, dırnaq arası gücünü, mən onu həmişə dırnaq arası gücü deyirəm, əlbəttə o gücdür. Amma o güc yaxşıya yönəlməyib, o güc qurmağa yönəlməyib, o güc dağıtmağa yönəlib, o güc mübarək güc deyil. Mən elə gəlir ki, bugün mediada şantaj xarakterli yazılar azdır, nəinki sosial şəbəkələrdə. Çünki sosial şəbəkələr öz başınadır. Bu həmişə də öz başına olacaq. Sosial şəbəkələr idarə olunmazdır. Bunun pis tərəfi var, amma biz bunun yaxşı tərəfini görməliyik ki, sosial şəbəkə özü sistem olaraq idarə olunmazdır, bu aydındır. Amma bəs sən, sosial şəbəkəni idarə edən şəxs, sən də mi idarə olunmazsa? Bəs sənin vicdanın var, məsuliyyətin var, dövlət sevgin var, cəmiyyət istəyin var, mədəniyyətin var, sonra etik prinsiplər var, insani davranış qaydaları var. Sən bütün bunları qoruyaraq bir status yazsan, sosial şəbəkə idarə olunan olacaq. Sən artıq öz statusu idarə edəcəksən. Necə olur ki, bizlər hər hansı bir status yazanda yüz ölçüb bir bitirik. Mən adi bir cümlə status yazacaq, göndərəm sənə ki, bir dənə zəhmət olmasa, bax, sən deyirsən bunu belə elə, bunu belə düzəldə. Eyni zamanda da mən. Eyni zamanda da bəli, biz bir-birimizdən soruşaraq addım atırıq ki, birdən attığımız addım kiməsə ziyanlı təsir göstərər. Başqasının azadlığına, düzgün anlaşılmaz, başqasının azadlığına toxunmaq olmaz, başqasının həqiqətinə toxunmaq olmaz. Yəni, demək istədiyim odur ki, biz medianın nüfuzunu qaldırmalıyıq ki, mediadan bu məsələləri öyrənək. Media əgər
həmin o məmuru, məmurla şəkil çəkdirəni şantaj edirsə, bu təbii ki pozuntudur, media haqqında qanunun pozuntusudur, ümumiyyətlə bu məcəllə pozuntusudur, müvafiq məcəllərin pozuntusudur. O sahət cavab verəcək. Amma sosial şəbəkə bunu pozursa, cavab vermir. Deməli, nə eləməliyik? Biz medianın nüfuzunu qaldırmalıyıq. Biz mediadan istəməliyik o cür yazıları, yaxşı yazıları, əsas yazıları. Sosial şəbəkə kimisə linç edirsə, biz onun əleyhinə çıxmalıyıq. Əksinə onu bayraq eləyib, onu əsas götürüb, əsas xəbərə çevirməməliyik, əsas gündəmə çevirməməliyik. Sosial şəbəkənin genişlənməsinə şərait yaratmalıyıq. Amma onun ziyanlı tendensiyasının qarşısını almağa da sipər olmalıyıq. Belə, mənə gəlir ki, bu mövzuya kifayət qədər vaxt ayırdıq. Hər halda bu mövzunu yekunlaşdıra bilərik və bir daha təkrarlamaq istəyirəm ki, burada bir narahat olması, kiminsə narahat olmasının heç bir əsası yoxdur. Biz hardan bilərdik ki, məsələn, ağla gəlməz inanılmaz bir şeylər yaşadıq. Məsələn, şahid olduq ki, misal üçün Mədəniyyət Nazirinin mavini qısa müddət ərzində böyük korrupsiya əməlinə yol veribdir. Halbuki onun perspektivində necə böyük ümidlər bəsləyirdi. Və bir il içərisində nazir səriştəsizliyinə görə işdən azad olundu. Dövlət araşdırma apardı. Məlum oldu ki, cənab prezidentin etimadını doğrultmayıblar. Onlar gözləntilərin tam əksinə olan fəaliyyət nümunələri sərgiyiblər. Amma Mədəniyyət Nazirindən o qədər aktyorlar, aktrisalar müğənninə şəkil çəkdirdi ki. Bu belə. İndi nə edək? Deyək, onlar yaxşı adamlar deyil. Və həyat davam edir. Biz bilə bilmərik ki, sabahları daha hansı məmurlar. Çünki dövlətin qurumları işləyir, nəzarət mexanizmi yerindədir. Və biz deyə bilmərik ki, sabahları kim vəsvəsindən götürüləcək, kim həbs olunacaq, kimin əməlində qanun pozuntusu olacaqsa, demək, cavab da verəcəkdir. Bu, onunla, yenə deyirəm, şəkili çəkdirmək kimdənsə qadağın eləmək olmaz və buna görə də kimsə sonradan qınav obyektinə çevirmək də yol verilməz. Və etik deyil. Və bir replikada birdən dinləyicilər deyər ki, siz jurnalistsiniz. Necə yəni, bilməlisiniz də, tutaq ki, burada korrupsiyalılar var. Bəli, biz oradakı korrupsiyalılarından yazırıq. Problem deyil. Biz qeyd edirik ki, məsəl üçün, Mədəniyyət Nazirliyi, Mədəniyyət Naziri fəaliyyətində nöqsanlara yol verib. Amma biz yaza bilmərik ki, Mədəniyyət Nazirindən şəkil çəkdirmək aktyora yaraşmaz. Biz deyə bilmərik ki, filan müğənni, sən Mədəniyyət Nazirində niyə şəkil çəkdirirsən, orada korrupsiyalılar var. Biz tək Mədəniyyət Naziri deyil, biz o qədər dövlət qurumlarının nöqsanlarını yazırıq ki, amma heç vaxt yazmarıq ki, bu nöqsanları həyata keçirənlə şəkil çəkdirmə. Mən nəhayət qısaca olaraq da bir məsələ ilə bağlı deyirəm fikirlərimizi yana bildirək. O da bu son bir neçə gündə xüsusi diqqət cəlb eləyən və insanların da narahatlığına səbəb olan bir məsələdir ki, o da İmişlidə bir kənd məktəbinin müəlliminin yaydığı videodan sonra yaranmış vəziyyətlə bağlıdır. Müəllim bildiyin kimi məktəbdə ayaq yolunun olmamasına dair video paylaşmışdı. Təəssüf keçdi eləmişdi. Bəli, bəli, bəli. Tam normal və düzgün də eləmişdi əslində. Amma sonradan məlum oldu ki, buna görə müəllimət məktəb rəhbərliyi tərəfindən töhmət veriblər. Maaşını kəsiblər. Maaşını kəsiblər, töhmət veriblər. Yəni, insanı günahkar çıxarmaq üçün hər şey eləyiblər. Bu da kütləvi bir narazılığa səbəb olubdur. Yəni, ən azı insanlar fikrinlə bildirirlər ki, bu düzgün deyil. Bəli, biz deyilsə belə düzgün deyilim və ümumiyyətlə, təkcə bu son dövrlər müəllimə qarşı, müəllimin statusuna qarşı bir, necə deyim ki, bir fərqli bir yanaşma görürük. Əzəli bizim, demək, o bildiyimiz, tanıdığımız, o abidəni elə bil ki, qolunu, qənədini yavaş-yavaş elə bir mərhələli şəkildə sındırırlar. Amma indi müəllimi özündən qat-qat aşağı, belə deyim də, səviyyədə olan, hətta indi videolardan da görüb, bəzən sinif şəraitində belə şagirdlərin elə bir tərbiyəsiz davranışlarını görürük ki, yəni həmin vaxtı müəllimin emosional davranışında da bir qeyri-adi heçlət görə bilmirik ki, bu uşağa başqa nə eləmək lazımdır axı. Həmin uşağın, həmin tərbiyəsiz uşağın qarşısında müəllimi üzr istətdirirlər, sındırırlar, işdən çıxardırlar, töhmət verirlər, alçaldırlar. Yəni, müəllimi gətirib, yəni bütün hallarda az qala, necə deyim, nə baş verirsəm günahkar müəllimdir. Bu, doğru yanaşma deyil. Bu, gələcəkdə çox ciddi fəsadlar törədə bilər. Və törədir. Müəllimin nüfuzunu bu qədər aşağı salma olmaz. Şagirdi qabağın qarşısında üzr istəyirsə və buna onu məcbur edirlərsə, mən bunu bir atanın öz balasının qarşısında diz çöhməsinə bənzədirəm. Bu şəkildə də qəbul olunmalıdır.
Yəni böyük-böyükdür. Müəllim müəllimdir. Müəllimi bu şəkildə alçatmaq olmaz. Çünki bu şəkildə davam eləyərsə biz bunun altını çəkəcəyik gələcəkdə. Bəli, çox yaxşı izah elədin Nizat. Çox yaxşı yanaşdı məsələyə. O abidə, müəllim abidəsinin qolunun qanadının qırılması və bu çox ağrılı tendensiyadır. Çünki biz elə dövrün şagirdləri olmuşuq ki, bizim üçün müəllim həqiqətən müqəddəs olub və bu gün də müqəddəs olaraq qalmaqdadır və müəllim mənəvi valideyndir. Müəllim fiziki, bioloji valideyn olmaya bilər həmin uşağın. Amma buna baxmayaraq ki, müəllim elə özü də valideyndir. Uşağı var müəllimində. Amma həmin sinifin hər bir şagirdinin mənəvi atası, mənəvi anasıdır. Bəli, bəli, tamam elə. Biz Azərbaycan xalqıyıq, biz isti xalqıq. Biz mənəviyyata daha çox üstünlük veririk. Folklor janrı, şifahi xalq ədəbiyyatı, şərq yanaşması bizdə yaranıb dünyada. Yəni bizdən əğz olunub bütün dünyaya yayılıb. Bu mənada bizim üçün mənəviyyat, mənəvi qanunlar daha keçilməzdir, daha qəbul ediləndir. Bu mənada qeyd edirik ki, mənəvi atadır, mənəvi valideyndir. İndi mənəvi valideynisən, şagirdin qarşısında əyirsən, sındırırsan, incidirsənsə, deməli sən artıq burada kobud şəkildə yazılmamış qaydaları pozursan. İmişlidə olan müəllim obrazın müəllimlə bağlı məsələyə diqqət çəkəndə mən o videolara baxdım, doğrudan da utandım ki, müəllim məcbur qalıb və öz məktəblərinin mənfi hallarını qabardıb sosial şəbəkələrdə. Müəllim təbii ki, direktora bu barədə deyib dəfələr. Onu demək istəyirəm. Bəlkə də onun bundan qabaq müraciətləri olub. 100%. Yuxarı instansiyalara. 100% qapalı müraciətləri olub, daxili müraciətləri olub. Biz həm də onub da bir yaxşı bilirik, yaxşı son illər Azərbaycanda bu yeni müasir tikintisi ilə bağlı çox ciddi proseslər gedir. Uzqar dağ kəndlərində belə müasir standartlara cavab verilən məktəblər tikilir, təhsil müəssisələri yaradılır. İndi bəlkə bu müəllim görür ki, bunun müraciət elədiyi idarə, yaxud da rəhbərlik, müdiriyyət görür ki, məsələn, lap soyuq münasibət olmasa da onun həll edə biləcəyi məsələdir. Bəlkə ürək yandırıb daha da diqqəti bu məsələyə cəlb eləmək üçün belə bir vasitəyə əl atıbdır. Çünki yenə deyirəm, Azərbaycanda heç bir problem yoxdur. Yəni, məktəblərlə bağlı mən düşünürəm ki, yaqın razılaşarsanız ki, binaları ilə bağlı belə bir problem yoxdur. Amma təhsillə bağlı ciddi problemlərimiz var bizim. Təhsillə o ayrıca mövzudur. Məktəb binaları yerindədir. Hamısı göz oxşayan belə bir mənzərə yaradıblar məktəb həyətində belə. Bütün kompleks şəkildə təmir olunurlar, idman zallarına, yeməkxanalarına qədər. İndi ola bilər ki, nəzərdən qaçanlar da ola bilər. Ondan da müəllim. Buna görə müəllimi günahkar çıxartmaq, tənbih eləmək, ona töhmət elan eləmək. Ümumiyyətlə, çox dəqiq qeyd edirsən. Ümumiyyətlə, burada bir məsələ var. Bütün məsələlərdə, niyə qaranlıq olur məsələlər, niyə qaranlığa düşür? Çünki bir düstur var, düstur olmalıdır. Ki, nəyi keçmək olmaz? Hansı toxunulmazlıqlar var cəmiyyətdə? Hansı sədlər var? Yəni, mənəvi sədlərdən söhbət gedir. Yəni, müəllimi aşağılamaq olmaz. Bu bir mənalıdır. Müəllimi aşağılamaq olmaz. Bu səddir. Bu səddir keçmək olmaz. Və yaxud da müəllimin yanında şagirdini aşağılamaq olmaz. Çünki müəllim onun mənəvi valideynidir. Bunu da keçmək olmaz. Əgər müəllim İctimai məsələni qabardırsa, direktor müəllimi danlamalı deyil, əksinə minnətdarlıq eləməlidir. Bu da bir düsturdur. Müəllim əgər çıxıb efirdə desəydi ki, mənim maaşım azdır, mən öz maaşımın azlığına etiraz edirəm, bu da qəbul olunandı. Amma bu bir qədər şəxsi... İctimai yükü var onun müraciət, fəaliyyətinin, əməlinin. Bu bir şəxsi maraq olduğu üçün ola bilsin ki, onun altından yazardılar ki, müəllim, bilsiniz nə qədər müəllimin maaşı azdır, niyə siz azlıqdan şikayət etsiniz, bəlkə buna etiraz eləmək olardı. Amma halbuki buna da etiraz eləmək olmazdı. Maaşı azdır. Deyir, maaşım azdır. Amma bu adam ictimai məsələni qaldırır. Bu adam uşağının, şagirdinin utanmasına dözmür. Şagirdi utanıb. Şagirdi ayaq yolu olmadığından, sanitar qovşaq olmadığına görə utanıb yəni. Və o müəllimin sonraki addımlarına da biz baxırıq. Sonraki addımlarına da biz baxırıq. Müəllim nə qədər metodik biliklərə malik müəllim imiş. Müəllim uşaqlara hədiyələr alır. Müəllim uşaqların ad günlərində təbrik edir onları. Özü çox sevgi göstərir uşaqlara və bilikləri də metodik səviyyədə çatdırır. Bu cür müəllimi, bu cür insanı əlqışlayarlar, mükafatlandırarlar cənab direktor. Bu cür müəllimi maaşını kəsməzlər, bu cür müəllimi incitməzlər. Sevin ki, sənin belə müəllimin var, biz də sevinək ki, cəmiyyətimizin belə pedagogları var və bunların sayının çoxalması üçün şərait yaradıq. Bəli. Çox sağ ol. Belə, hər halda müəllim işıqdır. Çalışaq ki, bu işıq heç vaxt sönməsin. Bəli. Onda əbədiyyən qaranlıq içində olacaq. Bəli. İnşallah ki, olmarıq. Çox sağ olun, əziz tamaşaçılar. Bundan sonra biz mütəmadi olaraq həftədə bir dəfə sizinlə görüşə gələcəyik. Qaranlıq məsələni təqdim etdik.
Mən Nizad Dağlar və əziz dostum Ceyhun Usaoğlu. Minnətdarıq sizə. Sağ olun.